Ermənistanla tərəfdaşlığın Rusiya üçün əhəmiyyətsiz olduğu bir dövrdə Rusiya və Azərbaycan əlaqələrinin daha da möhkəmləndiyini görürük. Bunu Real Televiziya ilə müsahibəsində bilxaq əlaqələr üzrə ekspert Aleksey Naumov bildirdi. Politoloq Rusiyanın xarici işlər naziri Sergey Lavrovun Azərbaycana bu təfəccür rəsmi səfərinin əsas məqsədinin müstəfiqliyin daha da inkişafı ilə əlaqələndirdi. Мы слышали и о дороге Рэшт-Астара, слышали и о том, что президенты Путин и Алиев встречались. Görüşlər zamanı biz Rəşət-Aslara yolu, İlham Əliyev və Vladimir Putin-in 7 dəfə görüşü, 12 dəfə telefon danışığı barədə eşitdik. Amma zənnimcə əsas məsələ bizim gözümüz qabağında daha keyfiyyətli Rusiya-Azərbaycan əlaqələrinin qurulmasıdır. Sözsüz ki, Rusiya və Azərbaycan yeni qurulan çoxqütüblü dünyanın əsas dövlətlərindən olacaq öz regionlarında əsas və mərkəzi mövqe tutacaqlar. Biz Rusiya və Ermənistan əlaqələrinin böhrana uğradığı, Rusiya-Ermənistan tərəfdaşlığının Rusiya üçün mənasız olması fonunda Rusiya və Azərbaycan əlaqələrinin artdığını və daha da möhkəmləndiyini görürük yəni Azərbaycan. Rəsmi səfər zamanı Azərbaycan irancan münasibətlərinin də müzakirə olunduğunu bildirən Paldolqun sözlərinə görə, bu dəfə Sergey Lavrovun Bakıdan sonra İravana getməməsi faktı da bəzi məsellərə aydınlıq gətirir. Biz uslovna обсуждалась тема ə Qarabağ ha, da, окончательно регулирование вопроса. И тот факт, что sözsüz ki, Qarabağ məsələsi, problemin bir dəfəfəliyi nizamlama məsələsi də müzakirə edildi. Sergey Lavrovun ənənəvi olaraq Bakıdan sonra İrəvana getməməsi faktı çox şey özündə ehtiva eləyir. Biz sizinlə indiki zaman müharibə, inamsızlıq dövründə, yəni anlaşılan və həqiqətən mənalı bir tərəfdaşlığın doğulduğunu, yarandığını görürük. Mən hesab edirəm ki, siyasi və ideoloji amillər Moskvada Heydər Əliyevə həsr olunan sərgi, Sergey Lavrovun ekspertlər şurasında Heydər Əliyevin iki ölkə arasında rolunu qeyd etməsi İki ölkənin formal olaraq dostluğu deyil, iki dövlətin bir-birini anlamasıdır. Gedəcək ki, Rusiyanın xarici işlər naziri Sergey Lavrov fevral ayının 27-ci -si və 28-də iki ölkə arasında münasibətlərin müttəbiqlik səviyyəsinə çatmasının il dönümü ilə əlaqədar Azərbaycanda rəsmi səfərdə olub. İqbal Qaraoğlu Real Televiziyasının Rusiya bürosu Moskva